Vahid Əziz deyir ki, eşqdən gileylənib üzmə özünü. Qismətin bu payı bölmək istəmir. Əlvida söyləyən əllər gözünü silmirsə, görünür silmək istəmir. Yalan evlər yıxar, qaç qabağından. Gözaltın gül dərir özgə bağından. Çiskinlər yağdırıb qaş qabağından. Gülmürsə, güman ki gülmək istəmir. İllər zalim olar, qırar səbrini. Bəmbəyaz bar verər həsrətin dəni. Sevdiyin içində çəkdiklərini bilmirsə, mən bilən bilmək istəmir. Oldun ömrü günü solan bir çiçək, gözləri yollarda qalan bir çiçək, dərdindən divanə olan bir çiçək, solmursa incimə, ölmək istəmir. Yenə də hönkürtün ərşə dayanır. Yarın yoxa çıxıb, qaçıb, yayınıb, nə yollar dağılıb, nə körpü yanıb. Gəlmirsə, qurban olum, deməli gəlmək istəmir.